Фариде вообще. Тарлан она. Бураларды уважақты ана. Жоқ тағы Тарлан. Ағыз яқшы ана. Тарлан. Алма десем тұқ, армут десем тұқ. Ağzıyet yana yetmiyor tana. Az Tarlan yoktu, Tarlan yoktu. Başa düşürsen. Yok maktanım yoktu sende. Az diyen yedi maktanım. Az dayan görün ben de geliyorum. Az Tarlan. Ağız buralarda olacak. Tarlan. Ay Allah. Az bebiş yakışı tana. Gülzar onu beni öldürecek. Ay Allah. Az tabaşı korkma. La başına taş düştün. Sana göre oldu da durna. Az ben de halim sende. Tarlan. Gedim Tarlan'ı axtarım. Tarlan! Ay bebiş. Ağız. Eşmir sen mi beni? Dayan da. Oy bu ne? Ağız bu burada zillir. Mən gelirim indi. Lap yaxşı. Allah size xeyir evlat versin. Xeyir. Amin bibi. Ama öyle heyecanlıyam ki. Heyecanlanma. Birinci müalicə alan sən deyilsən ki, yaxşı olar. Nə bilmi? Həm də istəmirəm də keçən dəfəki kimi olsun. Olmaz inşallah. Heç nə olmaz. İynə dərmanı alınan? Yo, həkimi gözləyirik ki, cavablar çıxsın, ondan sonra həkim müalicə yazsın. Sara, bunu mən də eləyə bilərdim də. Tural gedib ona bunu ağız açmazdı. Mən də dedim Turala. Sən deməmsən Turala. Turala desəydin, o sənə qulaq asardı. Gedib borc eləməzdi. Yaxşı, indi getdi pulu xəcdədi. İynə dərmanı aldı. Bir aylıq kirabı ödədi. Bazarlığı elədi qoydu. Pul bitdi. Bir aydan sonra pul yoxdur. Necə olacaq? Hı? Fikirləşmişsən bunu? Tural fikirləşir bunu? Yox. Kim qaytaracaq o pulu? Aydın qaytaracaq, anan qaytaracaq, yoxsa Natiq qaytaracaq? O da orada borca işləyir. Düz deyirsən, valla mən də deyirəm. Əlbəttə düz deyirəm. Siz böyük sayırsınız. Hə? Bir dəfə məsləhət eləyirsiniz məndən. Nə qədər xərcləyib üstündən? Getdinə gətirsin, versin mənə. Üstündə düzəldim, qaytarım. Camaz gəlib dirənəcək boğazımıza ki, ver pulunu. Yaxşı. Öz başına alıblar bunlar. Borcdan axtarırlar. Allah! Bebiş məni qoyma niyə etdi? Yolda tanımıram. Bebiş! Asa niyə edirsən? Tarlan yoxdur. As yoxdur, yoxdur sən de da. Bana bak, Bekir'e yedirdi. As yox da yox, Gülzar ana məni öldürəcək. Ay bebiş, bana bak. Onda geri parkı gezək. Lan sən dəlisən. Sənə görə itdi də Tarlan. Mən gedirəm Tarlanı axtarmağa. Gedim görüm hardadır. Mənə görə niyə sənə tapşırmışdı? Bəs sən Allah. Mən gedən verəm. Mənə bax, ayaqlarım ağrıyır mənim. Durma, sənə sözüm yoxdur. Allah haqqı sənə sözüm yoxdur. Babamın canı acından dürürəm. Gedən verəm. Sən get. Mən də gedim ağrıyır. Bu damar. Bu damarı görmənə sən məktəbə gedəndə sən əlindən mən tutmuşam. Məktəbdə hamı da sənə görə mən dav eləmişəm. İndi mən deyirsən ki, sənə bağlılıq eləyirəm. Utanmır. Arzu gedib, ayrılıb qayıdıb deyil, hamıya bağlılıq eləyir. Mama danışdı Gülzar xalayla. Nəyim? Mənə işləyirsən ki? Bacım sanda sənə deməyim, kimə deyim? Gedib Gülşənə deməyəcəm ki. Niyə? Deyə Gülşənə. Deyinə əlim bala batsın da, iki əlim də bala batsın. Birinci elə o saxlayın səni, o Gülşən. Arzu, mən Gülşənə sir verməmişəm indiyənəcən. Verməmişsən. Hansı taşı qaldıram, ağzından Gülşən çıxır da. Nədən mənim xəbərim yoxdur, nədən xəbər tuturam, bir də görəm ki, Gülşən məndən qabaq bilir.
Arzu Tural onun qardaşıdır da, onun bilməyi normal idi. Normal deyil. Normal deyil Səmaya. Sənin bacın mənəm, başa düşürsən? Sənin yanan mənəm. Gülşən yox. Sən ki məni saymadın. Sən ki məni aşağıda ağzıma gələn dedin ha. Get. Bundan sonra sənin Arzu adlı bacın yoxdur. Get. Get o Gülşən, o da sən. Arzu sən başladın da. Bəsdir Sınanla. Bəsdir də. O gün xəstəxanaya düşmüşdü. Kim gəldi sənin dalınca? Arzu! Evdən qaçmışdın. Kim gəldi dalınca? Arzu! Sabah sənin başında bir tüyə siyolsa, yenə də yalan Arzu olacaq. Arzu! Amma sən... Sən bunu başa düşmürsən. Başa düşəndə də gecə olacaq. Bundan sonra sənin Arzu adlı bacın yoxdur. Allah bilir hansı cəhənnəmə gedibdi. Zamanı da zibilə saldı dana. Pəpiş, nə oldu? Tərlan yoxdur, hər yeri axtardım, elə bir yerin dibinə girib. Az yoxdur da, yoxdur da, yəqin artısı buralarda sürəyir. Mən nə edəcəm, mən Gülzaranaya nə cavab verəcəm, mən nə cavab verəcəm, biz nə cavab verəcəyik? Hüsnü ya, saat avçırmışdı. Sənə görə oldu da, sən deməsəydin biz burada olmazdıq belə. Yaşlanı bebiş, yəqin buralardadır. Gecidik o mağazıya, oraya bax, bəlkə batar almağa gedibdir. Sən xəstəsən, deyirəm, nə mağazdır? Tərlan idim, tərlan tapmaq lazımdır. Oğlum, mən gözüm tapacam, gözüm tapacam, rədd ol, cəhənnəm ol. Ay bebiş, az dayan, mən də gəlirəm, təmkirəm, alo.
ama öyle bu. Ben bilirim Davut onu öldürüp. Ama hiç kim bana inanmır. Şamil çık git. Davut görse seni de öldürecek. Şamil. Çık git baba çık git. Şamil çık git. Şamil git. Git Şamil. Şamil. Git. Gülşen. Şamil kim mi? Hiç kim. Hiç kim. Ne söylüyorsun? Şamil kim mi? Ha? Ha senden söz soruşur ama. Kimdi Şamil? Ha? Sen öyle değilsin bana sen! Öldürürüm seni! Kimdi Sami? Kimdi Sami?